Kanala abone olmağı və bildirişlər açmağı unutma. Kraliça Spider... Ne? Ay bilə. Kraliça Spider'ı... Kraliça hörümçəyi öldür deyir. Yaxşı. Heç xoşuma gəlmir hara gedir bu. Bir də demək ki, sonda ən böyük hörümçəyinlə dalaşmaq lazım olacaq. Sonra şey eləmək. Tak. Uf, uf, oğraş. Öl elə. Ya siftə. Ya siftə, siftələdi birini. Allah, niyə elə pis səslər çıxardısan? Yanın elə. Elə içindən tökülənlər də yansın qoy. Həh, görürsünüz, yana yana qaçdı. Tak, bu nədir belə? Bu nədir burada? Bu nə sənətdir belə? Yansın ot. Lazımdır mənə ot. Elə yaxşı yandırdım. Missiyada var imiş yandırmaq. Gözdə ya, buna bax. Pay bilə, pay bilə. Öl elə. Uğraşdı qabıq, Mən eləmədim. Uf, molotov, uf. Uf, yan ot. Yan. Mən bunu vəbşə partlatmaq lazımdır. Yan elə. Başqa. Başqa. Bu nədir? Örümçəklə də belə eləmək olur. Örümçək! Haradasan? Uf, babat bir şey götürdüm deyəsən. Babşım, buraları yolmaq istəyirəm, mən bilmirəm. Missiyalar, təbii ki missiyamızda, yəni təbii ki missiyamızda verir ki tərəvəzləri qopar. Yəni, dər. Dər, deyək problemdir. Bizdən biraz vaxt gedir. Əvəzində zaten missiya edirik. Mənə missiya verib ki, babu var, babu. Bunu hörümçəklərin üstünə. Tak, o nə idi elə? Oy bilə, o nə boydaydı, hə? O nə, o nə idi elə? Bilə, bu nə boydadır? Onun yekəliyinə baxın siz. Bu niyə belə yekədir? Tak, bəylər, mən qayıtdım. Başqa. Başqa. Qırmızı örümçək olmalıydı burada. Day ölüb, yoxdur. Necə elə ətrafda örümçək yoxdur? Yo, inanmıram, inanmıram. Ətrafda örümçək olmaya bilməz. Yenmədin, ha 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 ha, yenmədin. Ha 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 ha, yenmədin, ha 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 ha. Yenmədin, ha ha, nə pis oldu ha. Ay sağ, ged 16-na, ged 16-na. Ay sağ, ged, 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 ged. Uf. Uf, gördünüz məndəki məntiq, ağıl. Uf, məndən nə iş yoxdur, bled. Məndəki məntiqdən də təbii ki. Nədir bu belə? Snayper.
Bля, bu oyunu sevirəm. Huhu, всё. Hala deşiklərə girmədə ölüb balalayasam mən nətər tapım sonra səni. Gəl burada ilişirlər yalnız. Baba isti. Tak, aha. Bля, də yəni başımızı açmadığınız oyun qalmadı da yəni. İndi radioaktiv hörümçəklər var. Hala daha nə baş verir? Hala nə baş verir? Ah, görürüm radioaktivləri parıldayırlar orada uğraş. Oğraş parıldayırlar hələ. Gözləyin bilet siz. Mən gözləyin siz hələ. Siz diyanın indi siz. Kompüter var burada, var. Tak, flash kartları yerinə qoymaq lazımdır. Başa düşdüm. Burada bayaqdan hörümçə özünü öldürür. Bu da işləmir. Bir dənə tərpənmə, Pabratski bir dənə tərpənmə. Qırıl onda. Səbirsiz uğraş. Tak, flash kartdan hamısını tapaq, yerləşdirək. Da biri orada arxada. Qırıl burdan. Tak, orada daş görürəm. Bunu alnımdan bir dənə şart. Onda bir dənə şart. Oh, yaxşı ki alnından vurdum. Oy bilə, Zülxan elə deyə buranı. Gəlin belə eləyə, buranı yığışdıraq, yoxsa flash kartı tapan deyilik. Mən baxın, göt günündə deyə otaq. Hər şey yanıb. Kim yandırıb görəsən bunları? Hansı da... Dust oyunu yandırıb bunu, hansı Dust oyunu çılabək yandırıb bunu? Deyəm, mənə nəsə elə gəlir ki, flash kartın birini itirdik və özdə bir dəfə... Oh, tapdım! Oh. Və salam, yandırdıq. Elə bundan ötürü? Bля, elə bundan ötürü. Tak, nədə başqa? Aş görüm, aç, maceralara davam edirik. Bura nədir? 20, buranı da aç. Bura açılır, tuvaletdir bura. Aç görüm, tuvaletdə nə tapışırıq var? Aha, tuvaletlər, tuvaletlər məhvil edir. Tuvaletləri maraqlıdır, necə məhv eləyəcək? Va belə. Ləzzət eləyir. Aha. Vursana, öyle. Oh, belə dolarmış. Allah, mən də qəpi axt. Ay da, xiyaram, mən də qəpi axtarasıdım ki, bura qəpi salım onu düşürtsün. Hal aldı mənə. Bütün ofisi qırdım, dağıtdım, bir dənə orada mədəni insan kimi. Ala, yemək qoydum da, sağ, ala. Çıxışa yol açıldı. Oh, yangın söndürən. Vəssalam. Hörümçəklər dirildir. Ya da dirilsin də, onsuz da missiyada var ki, öldür onları. Allah vatan olsun, sən canlı olar. Vay blə. Bu nə oyundur? Görünməz örümçəkləri öldür. Məzələn sizdən. Gizlin keçidi kəşf elə. Görünməz hörümçəyin öldürməyin ən yaxşı yolu hər yeri yandırmaqdır.
Prost, babele. Ondan sonra da götü var nağarsın eləsin. Yetdi. Yetdi, hörümçəyin tumanı əldən getdi. Vəssalam. Oh. Oh. Biz bunu açarla da aça bilərik. Belə də aça bilərik. Biz belə açdıq. Ört kapını. Tak, bu 7 idi, yadımdadır. Bunu görmüşdük, bu 7 idi. Kodu tap deyir, yaxşı. Bunu açmaq lazımdır. Okey, yaxşı, problem deyil. Zor. Kompüter hara getdi buradan? Qoy görüm kompüteri bura. Aa, bir tane kodu göstərilmiş. 4, 7. 1. Yaşıl 1'dir. Niye bununla belə eləmirik ki? Qırmızı 6. Sarı 4. Tak, sarı 4. 7. 1. Qırmızı nədir bə? 7. 4, 6, hə. Kapını örtək, hörümçəklər gəlməsin. Açıl, davay, açıl, açıl. Bay, bunkerə gəldi, çıxdıq və... Uğraşdığa bax, çoxalırlar, e. Nəsə burada gəzir zombi kimi. Öl elə. Səs də çıxardır elə donuz kimi. Oo, biz aralara getdik, çıxdıq. Bəs niyə adamlar yoxdur burada? Deyəsən hamısı hörümçəklərdən qorxub qaçıb. Brat, biz deyəsən raket buraxırıq arası. Ən yaxşısı tavad. Davay, davay, maraqlı bir şey ver. Açar verdi. Tak, bu nədir? Nə missiyasıdır bu? Ooo, alo vatan, sən öl. Vso, açar tapdım nəyin açardı. Aç hə qapını. Alo vatan var, məni saxlamaq olar. Açar ver, açar ver. Getdik. Siz gözlüyün örümçəlir, siz gözlüyün sizin ananız ağladı. Açar da tapdıq. Uf, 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 silahlara bax, uf. Of, silah... Hə, ara getdim banka. Banka dediyim. Yaxşı. Tak, birinci açarı tapdıq. O bilə, nə pox yedim mən. Həzə elə best pantom mahnı da qoyur. Dü-dü-dü-dü-dü-dü. Elə bir işin eləmirək. Amma atom raketini hara satmağa hazırlaşırıq ya biz. Prost belə ətrafı yandırırsan hər yer. Day, baxmırsan haradan gəlirlər, hara gedirlər. Tak, gəl, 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 qoy bunda. Biz vəbşə bunu niyə eləyirik? Haa, başa düşdüm. Bütün dünyanı hörümçəklər basıb, bizim bu qəhrəman da bütün hər yeri partlatmaq istəyir. Çox gözəl, çox, çox müdrik
Seçimde mən də eləyərdim onun yerinə. Bütün dünyanı hörümçəklər bassaydı. Kim elə eləməzdi? Bir dənə biriniz deyin, kim elə eləməzdi? İki variant var. Ya planeti dəyişirsən, başqa yerdə yaşayırsan, ya da ki bütün planeti məhv eləyirsən. Bu heç bir tane buradaymış. Sonuncu açar da buradaymış. Hə, gəl getdi. Bütün dünyanı hörümçəklərdən xilas eləməyə. Aç. Getdik. Gəl, davay. Vurduq. Hə, nə arım? Ha, nə baş verir? Oy bilə. Nə? Hörümçəkləri öldürmək lazımdır. Başa çıxmıram. Ha. Oy bilə, hörümçəkləri 30. Nə qədər vaxt öldürmək lazımdır? Çatdıramıram axı. Hələ 7-sini öldürmüşəm. Və? Bu da bizim doğma şəhərimiz, ha? Hamısını da pox gününə qoyub gəlmişik. Şo. Və Bələ, nə günə qoyduq əşər. Day, bələ sözüm yox. Ha, bu abişim, kill it with fire. Alovla öldür onu. Yani hörümçəkləri, oyunu bitirdik. Oyuna 10 ballıq sistem üzərinə 3 ball verirəm. Boş vaxt ikisi de ama eğlenceli. Yani hörümçəklərdən hayfını çıxmaq istəyən şəxslərə tövsiyə eləyirəm. Araxnofobiyası olanlara isə heç tövsiyə eləmirəm. Uzun ömür, can sağlığı, videoya like atmağı unutmayın, şərhləri atmağı unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə dək. Daq, 3 ay sonra. Nə? Ala, mən elə bildim oyun qutardı. Üç ay sonra. Tak, başa düşmədim. Bizim ev deyil bu. Bu nədir? Partnerinin köhnə ofisini aç.
Başa düşdüm. Day, bilmirəm oranı necə açmaq lazımdır. Tak. Nəsə qəribədir buralar. Oy blə, post apokalipsis. Mahnı ilə üzləş. Oyra. Bu da bilirsiz nədir? Bu Muskarnet centerları var idi. Hansı ki hər levelda bir dənəsi var idi. Onları keçəndən sonra bura açılır, bir də ofis otağı açılır. Biz isə əlbəttə ki onu keçməyəcəyik çünki bizə lazım da deyil.